Nə iş var, nə pul var, nə perspektiv, nə də elektrik və su yoxdur. Azərbaycanlılar özləri üçün bir yol qoydular. Hər gün yüzlərlə maşın Xankəndidən keçir, tikir, qurur, yaradır, inkişaf edir. Real məskunlaşmağa hazırlaşır. Sosial şəbəkələrin erməni segmentində Xankəndidəki son vəziyyət müzakirə predmeti olub. Xankəndidəki xoşa gəlməz hallar barədə yazılan şərhlərdə deyilir ki, bizim qızlarımız necə evlənəcəklərini bilmirlər. Qızlarımızı Rus sülh məramlıları korluyurlar, onlardan nə qədər qız hamilə qalıb. Sülh məramlıların pulu var, pulluların qarşısında ermənilər acizdilər. Qeyd edək ki, bir müddət əvvəl Xankəndi sakini 25 yaşlı Qayani Qrantovna Arzumanyanın Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin komandanlığına müraciəti olmuşdu. Arzumanyan Rusiyalı sülh məramlıdan hamilə qaldığını, bətnindəki uşağın atasını axtardığını demişdi. Bəlli olmuşdu ki, bu ilin yanvarın 4-də Arzumanyan Xankəndidə xidmət çəkən Rusiyalı sülh məramlı baş leytenant Artyomla tanış olub. Artyomla 2 həftə görüşdük. Sonra o nə mesajlarıma, nə də telefon zənglərinə cavab verdi. Ondan hamilə qalmışdım, özünə dedim, deyə Arzumanyan söyləmişdi. Qayani Arzumanyan o zaman hamiləliyin 6-cı ayında olsa da Artyomu arayıb tapa bilmədiyini bildirmişdi. Arzumanyanlar ailəsi isə bildirmişdilər ki, Qarabağdakı Rusiyalı sülh məramlı kontingentinin komandanlığı aradıqları baş leytenant Artyomla bağlı heç bir məlumat vermirlər. Bu zabitin harda olduğunu söyləmirlər. Çox yəqin onu artıq Qarabağdan çıxarıb Rusiyaya qaytarıblar. Yerinə də başqa zabiti gətiriblər, deyə Qayani'nin atası Hovanis Arzumanyan söyləyib.